Noyabrın 10-da imzalanmış üç tərəfli sülh bəyanatının bəndlərində yer alan məsələlərdən biri də məcburi köçkün və qaçqınların Dağlıq Qarabağın ərazisinə, həmçinin ətraf rayonlara köçürülməsi ilə bağlıdır. Proses BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında həyata keçiriləcək. Bu yaxınlarda Prezident Administrasiyasına göstəriş verdim ki, köçkünlər arasında sorğular keçirilməlidir. Onların niyyəti öyrənilməlidir. Özümüzü aldatmamalıyıq. Real vəziyyəti bilməliyik və xahiş edirəm köçkünlərdən onlara sual veriləndə onlar da səmimi cavab versinlər. Öz dədə-baba torpaqlarına getmək fikirləri var, yoxsa yox. Bizə bildirsinlər, biz də bilək və buna görə öz bərpa işlərimizi həyata keçirməliyik. Mən tam əminəm ki, keçmiş köçkünlərin mütləq əksəriyyəti böyük həvəslə öz doğma torpaqlarına qayıdacaqlar. Real Təhlil İnformasiya Mərkəzi 30 ilə yaxın müddətdə yurd yuvasından didərgin düşən soydaşlarımızın öz torpaqlarına geri qayıtmaq istəməsi ilə bağlı sorğu keçirib. 50 nəfər arasında keçirilən rəy sorğusunda məlum olub ki, birmənalı olaraq 44% gedəcək. 44%-in də arasında keçirdiyimiz sorğudan aydın olur ki, əksəriyyəti kirayada qaldığı üçün Qarabağa getmək istəyir. Respondentlərdən 28% baxarıq deyir, 20% təhlükəsizliyinə təminat istəyir, 8% isə yox deyir. Yox deyib getmək istəməyən respondentlərin 8%-i heç bir səbəb göstərmədən bunun könüllülük prinsipi daşıdığını əsas gətirdi. Köçürülmə prosesi könüllülük prinsipi daşısa da Cəbrayıl sakinlərini təmsil edən millət vəkili Ceyhun Məmmədov deyir ki, Qarabağda salınacaq infrastruktur əhalinin sayına görə hesablansa da insanların əksəriyyəti birmənalı olaraq getməkdə iddialıdırlar. Mənim təmsil etdiyim rayon və digər rayonların da əhalisi səbirsizliklə o günü gözləyir ki, nə vaxt onlara icazə veriləcək ki, onlar öz doğma yurtlarına geçsinlər. Hətta özü ev tikmək istəyən, hətta orada müəyyən infrastruktur yaranana kimi orada özünün imkanları daxilində yaşamaq istəyən bizim insanlarımız və vətəndaşlarımız da var. Qeyd edək ki, hazırda məskunlaşma ilə bağlı sakinlər arasında adiyyatı dövlət qurumları siyahıya alma üzrə sorğu aparır.